Xarici İşlər Naziri Ceyhun Bayramovla Amerika Birleşmiş Ştatları Dövlət Katibinin Avropa ve Avrasiya məsələləri üzrə köməkçisi Karin Donfrid arasında telefon danışığı olub. Tərəflər Azərbaycan ve Ermənistan arasında münaqişə sonrası münasibətlərin normallaşması prosesinin mövcud durumu, üçtərəfli bəyanatların, eləcə də Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin vasitəsilə Azərbaycanla Ermənistan liderləri arasında ikitərəfli görüşlər nəticəsində bəyanatların icrası məsələlərini müzakirə ediblər. Nazir Ceyhun Bayramov bölgədə sülh və tərəqqinin təmin olunması, o cümlədən nəqliyyat və kommunikasiyaların açılışı, iki dövlətin sərhədinin delimitasiyası, gələcək sülh müqaviləsi üzrə işə başlanılması vacibliyi ilə bağlı Azərbaycanın məlum mövqeyini qarşı tərəfin diqqətinə çatdırıb. Nazir tərəflərin öhdəliklərinin tam icrasının vacibliyini qeyd edib. Bu xüsusda 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatdan irəli gələn öhdəliklərə zidd olaraq, indiyə qədər erməni silahlı birləşmələrinin Azərbaycan ərazilərindən tam çıxarılmadığı və bunun qəbul edilməzliyi vurğulanıb. Telefon danışığı zamanı Azərbaycanla Ermənistan arasında normallaşma prosesi üzrə növbəti addımlar, regional gündəlikdə duran məsələlər, həmçinin qarşılıqlı maraq doğuran digər mövzular müzakirə olunub.